Prezident İlham Əliyev Füzuli şəhərində idman kompleksinin təməlini qoyub. Gənclər və İdman Naziri Fərid Qayıbov dövlətimizin başçısına kompleks barədə məlumat verdi. Bildirildi ki, ümumi sahəsi 17 hektar olan kompleksin baş planına əsasən, burada 200 yerlik tamaşaçı tribunası olan basketbol, voleybol, handbol, badminton, mini futbol məşqlərinin və yarışlarının, eyni zamanda idmanın müxtəlif növləri üzrə turnirlərin keçirilməsinə imkan verən universal zal inşa ediləcək. Bundan başqa kompleksdə 100 yerlik tamaşaçı tribunası olan üzgüçülük zalı, güləş, judo, boks, karate növü üzrə məşq və trenajör zalları yaradılacaq. Binada inzibati otaqlar, kafe, ambar və digər texniki sahələr də nəzərdə tutulub. Burada həmçinin sauna və masaj otaqları, hakim, həkim, şərhçilər, məşqçilər üçün otaqlar və digər texniki köməkçi otaqlar olacaq. Diqqətə çatdırıldı ki, plana əsasən ərazidə süni ot örtüklü mini futbol meydançası, açıq havada idman alətləri ilə təchiz edilmiş meydança və texniki binada yaradılacaq.